Dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Masazır qəsəbəsində 569 marşrutun tam yaxınlığında kupçalı, evin də torpağın da kupçası olan belə bir gözəl həyət evimiz satışa çıxdı. Dəyərli izləyicilərimiz, kommunalları qaydasında su, qaz, işıq, kanalizasiya sistemi, mərkəzi kanalizasiya sistemidir. Evimizin həyətyan sahəsinə avtomobil daxil ola bilir. Dəyərli izləyicilərimiz, hündür ərazi, nəmişlik olmayan bir yerdir. Suyu 24 saatdır, nəzərinizə çatdırın. Baxın, belə bir fazbal hissəsidir. Və keçsə də evimizin içərisinə, evimiz 4 daş üzərindədir. Kombinin yeridir, qaz xətti çəkilib, elektrik və evimiz 3 otaqdan ibarətdir. Qiymət olaraq 68 min manatla təklif olunur. Real müştəriyə ev sahibi tərəfindən endirim olunacaq. Dəhliz hissəsi solda yerləşir evimizin mətbəxdir. Baxın, belə bir mətbəx hissəsidir dəyərli izləyicilərimiz və evimizin solda yerləşir qonaq otağı. Və keçsək buradan evimizin yataq otağını təqdim edim. Baxın, belə bir yataq otağıdır və burada ikinci köməkçi yataq otağı. Qoşa daş, fundament, kəmər hamısı qaydasında ustalarından gəlib baxa bilərsiniz və sanitar qovşağı. Qiymət 68 min manat. İndirim olunacaq. İzlədiyiniz üçün təşəkkürlər.